Yay məktəbləri ümumi təhsil müəssisələrində ödənişsiz və könüllü əsaslarla təşkil olunub. Burada şagirdlər əsas fənlərlə yanaşı yaradıcılıqla da məşğul olurlar və beləcə vaxtlarını daha səmərəli keçirirlər. Özel İcidlər Yurdusan Ey Azərbaycan və Gəldik Qarabağa Aybən Saçmovalın mahnısını oxuduq. Yay məktəbi də çox maraqlı və əyləncəli keçir. Nizami Gəncəvinin məqbərəsi maketini düzəltdim. Mən yay məktəbi fikri çox xoşuma gəldi. Burada günüm daha çox yaxşı keçir. Biz onlayn dərslərdə öyrənə bilmədiklərimizi yay məktəbində öyrənəcəyik və bilgilərimizi daha da artıracaq. Pandemiyayla əlaqədar bu il çətin olmuşdu və Təhsil Nazirliyinin layihəsi, yəni yay məktəbi vasitəsilə biz burada bilmədiklərimizi burada öyrənirik. 44 günlük vətən müharibəsi şagirdlərin yay məktəblərində yaradıcı təfəkkürünü ortaya qoymasına çox böyük stimul verib. Onlar minaların təmizlənməsi ilə bağlı layihələrini təqdim etdilər. Düşündü ki, belə bir robot düzərdək mina təmizləyici. Elə adından bilindiyi kimi. Gördüyünüz kimi robotun arxa hissəsində qov var. Bu qov vasitəsilə robot minaları bir yerdən götürüb təhlükəsiz bir yer aparır. Və təkərləri tank təkərlərinə üstünlük tutduq. Çünki Qarabağın bildiyiniz kimi dağlıq ərazilər də var və çoxu daş, əsasən dağlıq ərazilərdədir. Onun üçün də dağlıq ərazilərdə hərəkət edə bilməsi üçün tank təkərlərindən istifadə elədik. Məsəl üçün, burada gözlük var, bu gözlük sensor kimi də olur. Sensor vasitəsilə o qabağındakı əşyaları tanıyır və bir yerə dəymir. Onun dəyməsinin qarşısını alır. Sonra bu şamatla işitli qollardır. Arxadan da iki dənə təkər var, daha doğrusu mətəm sənəsini hərəkət etdirilməsi üçün. Bizim olmadığımız bir yerdə, məsəl üçün, biz Qarabağ regionunda deyilik. Lakin kodlar yazıb buna göstərə bilərik və kod vasitəsilə o, biz olmadan istənilə bilər. Və minanı götürüb təhlükəsiz bir yer aparacaq. Yay məktəbində ümumi təhsil müəssisələrinin 1-ci, 10-cu sinif şagirdləri ödənişsiz və könüllü əsaslarla iştirak edirlər. 1-ci, 4-cü siniflərdə tədris həftədə 5 dəfə gündəlik 4 saat olmaqla, 5-10-cu siniflərdə isə həftədə 5 dəfə gündəlik 3-4 saat olmaqla təşkil olunur. 1-ci, 4-cü siniflərdə məşğələlər tədris dili, riyaziyyat, xarici dil fənləri üzrə keçirilir. 5-ci, 10-cu siniflərdə məşğələlər tədris dili, riyaziyyat, xarici dil fənləri və ümumi təhsil müəssisəsinin rəhbərliyinin qərarı ilə digər 3 fənlə verilir. Yay məktəblərinin təşkil olunması payız ayında hərbi vəziyyət və eyni zamanda pandemiya ilə əlaqədar olaraq boşluqların və tədris prosesində olan çatışmazlıqların aradan qaldırılması ilə əlaqədar nəzərdə tutulub. Amma yay məktəbləri yalnız tədris prosesi ilə deyil, əsasən sosial-psixoloji inkişafa da çox müsbət təsir eləyəcək. Uşaqların ünsiyyəti bir-biri ilə əlaqədə olması və asüda vaxtlarının təşkil olunması məsələsi də gündəmdə duran məsələdir. Yəni, əylənərək, öyrənək proqramı bizim əsas qarşıda duran məqsədimizdir. Hazırda 308 ümumi təhsil müəssisəsində yay məktəbi fəaliyyət göstərir. Yay məktəbləri 2 həftəlik keçiriləcək. Şagirdlər 30 iyun tarixinə dək məktəblərdəki mövcud imkanlardan yararlana biləcəklər.